Sən dinən ki, mənim üzrüm yoxdur, bəhanəm yoxdur, heç nə. Başı aşağı get qapısına, Allah bilirsiniz neyi, necə rəftar edir. Mələklərə deyir ki, indi baxın, mən onun günahlarına üzür gətirəcəm. Başlayır sənin əvəzindən sənin üçün üzür yaratmağa, üzür gətirməyə. Özün özünə üzür gətirirsən, o alınmayan bir şeydir. Bəhanə gətirmə. Allah deyir, bu ki deyir ki, necə biz övladımızla davranırıq. Övladımız səhv eləyəndə gələ deyə ki, bilirsən mən də filan şeyə görə oldu, belə oldu, elə oldu. Biz onda xoşumuza gəlmir. Amma övlad gələ etiraf eləyə ata-anasına ki, bəli mən səhv elədim. Mənim heç bir bəhanəm, üzrüm yoxdur. Onda ana başlayır demək ki, yox, mənim oğlum o qədər də pis deyil. O filan şeyə görə elədi, qəflətdən elədi. Allah da belə davranır. Bəndəsi ki gəlir deyir, üzr gətirməyə sözüm yoxdur. Heç bir bəhanəm yoxdur. Allah başlayır onun əvəzindən mələklərin huzurunda üzürlər gətirməyə ki, mənim bəndəm qəflətə düşdü. Bunun bu